Akşin Fatih kimdir? Meyxanaçı, müğənnid, yazar, bəstəkar və aktyor. Akşin Səyyəd oğlu Haciyev 23 oktyabr 1978-ci ildə Gürcüstanda dünyaya gəlmishdir. 1984-cü ildə Bakı şəhəri, Xəttəri rayonu 63 nömrəli tam orta məktəbdə təhsil almışdır. 1990 illərindən sonra Faiti təxəllüsü ilə meyxana fəaliyyətinə məşğuldur. 2002-ci ildə D gəlsə meyxana yarışmasında iştirak edib və oran qalibp olmuşdur. O 2007-ci ildə Çəkilmiş sıra körpüsü filmində Əli adlı baş rol obrazını canlandırıb. Həkim Faiti 2015-ci ildə ssenar müəllifi olduğu Bağışla, gələ bilmədim, adlı filmləri ekranlaşdırıb. O 2017-ci ildə baş prodüser və ssenar müəllifi olduğu Baralma teleseriallarında baş rolu canlandırmışdır. Ailə fəali ailəlidir. 2 qızı və 2 oğlu var.